Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Uzun müddətdir ki, səhhətində yaranan problemlərlə mübarizə aparan məşhur meyxanaçı Kərim Novruzovdan xəbər var. Ola yazır ki, onun son görüntüsünü həmkarı Ağamirzə Məmmədov Instagramda paylaşıb Kərimin bugünkü vəziyyəti. Allah bilən məsləhətdir deyə qeyd edib. Meyxanaçının ağır vəziyyəti sosial şəbəkə istifadəçilərini kövrəldib. Qeyd edək ki, 2017-ci ildə Ağa Kərimin beyninə qan sızıb. O hazırda yataq xəstəsidir. Allah böyük səntkara şıfa versin. Amin. Allah kömək olsun. Amin. Azərbaycan xalqı çox sevir Ağa Kərim müəllimi. Allah qorusun sizi. Amin.